Hey, uşaqlar, narahat olmayın. Mən and içirəm ki, mənim deyə yaxşı olacaq yəqin ki. Aa, bu da güvənmir. Bu da özünə güvənmir uşaqlar. Aha, qapı döyüldü. Kimdir görək? Salam. Oo. Bizim yaratıq. Bu oyunda ah sevinirlər. Catnap. Xahiş edirəm, mən yatmağa yataq köməklə yataq deyir. Köməklə yatmaq, yatmaq, yatmaq. Lan zəhər bırax içəri. Gülürlər. Aa, dəli oldular deysən. Oha, öldü. Bir dənə o yar şey qaldı. Capnap qaldı bir dənə. Bami təşəkkürlər deyə görə çox sağ ol. Hoş gəlmisiniz gələnlər. What you've seen here is Playtime Co's own Smiling Critters, a limited series cartoon meant to celebrate the release of the toys sharing its name. Yet both now face the fire sparked by the inclusion of one key member. Ha. This is Catnap. Bu Catnap'dir. O başkalarının onun kuyruğuyla başkalarının. Seems innocent enough. However, parents are narahat olmayın. Korkulu bir falan değil. Uşaq ingilisədir bəs. 90 hediyələr görür uşaqlar. 90 bir dənəsiz. 233 Crane Crazy. Təşəkkürlər. Qorxuldu uşaqlar. Qorxuldu təbii ki də. Bazı satışa sunulur bu oyuncaqlar. Sonra keçidəsən azalır, hə? Yoxsa yox. Ən çox alınanlar bunlar deyil, yoxsa nə deyir ama? Özümdən şey çıxardım özümünü. Heç xəbərim yoxdur şeydən. Oh shit. Chapter 3. Uşaqlar üçün deyir ki, Catnap uşaqlar. Belə bir şey deyir, deyir ki, uşaqlar üçün Catnap heç də güvənilir deyil, yəni yaxşı deyil, yəni güvənilir deyil, təhlükəli bir oyuncaqdır. Nəsə elə bir şeylər dedilər, nə bilim nə dedilər. Qorxulu bir şey dedilər, nəsə dedilər uşaqlar, bu oyuncağı satılsa Azərbaycanda alaram mən. Trailerinə baxmışıq biz yayımda o vaxtı. Lap çoxdan, lap çoxdan baxmışdıq. Aha! Bu nə oğlum? Yaratığa baxın! Yaratığa baxın uşaqlar! Abi uşaqlar, çox qorxacaq bu yayım. Cidden. Aa, gördünüz bardı yaratığı. Bizi attı deysen. Biz deysen o oyuncağıyıq. Aa, deyə başladıq. Oha! Lan əsir bura yoxsa mənə gəlib, bu nədir? De. Aa, buradan çıxmaq lazımdır uşaqlar. Çox şeylər idi, yan görüm. Hara dağılır bilmirəm. Aha! Tapdım yolu. Bu üstə çıxmalıyıq. Aa, ay da bu çətin oyundur. O həqiqətən çətindir. Amma ya. Hə, tamam. Uşaqlar, oyunu çözdüm, oyunu çözdüm. Bura tullanacağıq, yan görüm. Ya ha! Oğlum, hara düşür bu? Deyəsən biri düşür, biri qalxır. Bir də əziləcək. Əziləcəm! Aşağı düşməli, yox. Burdan pləkən kimi bir şey var, ora çıxmalıyıq. Abi, oyun çox qarışıqdır. Oyun çox qarışıqdır, özüm ölüm. Yox, bura deyil. Yəqin ki, tutma. Bu gedir divara. Bildim, bildim, bildim. Çözdüm uşaqlar, çözdüm, çözdüm, çözdüm. Çözdüm, çözdüm. Eləyəcəm, eləyəcəm, eləyəcəm. Oba! Düş! Aferin, aferin. Zor gəlir, zor gəlir uşaqlar, zor gəlir. Bax, ora dırmaşmaq lazım, bax, bura. Görürsünüz? Bura dırmaşacaq. Deyən görüm. Hoppala. So! Abi! Heç olmaz, heç olmaz, heç olmaz. Heç olmaz. Dübən lay lay. Muhtəşəmsən Mail. Press kontrol, hə, əylmək üçün, aha. Əylmək kontrolundandır. O bir, bir dənə sizə söz deyim, oyunun qrafikası aşağıdır. Onu bir dənə söz deyim. Eynə nə edirik? İnteraq. Nəyləsə əlaqəyə keçmək üçün eyni bas. Hə. Çatdı, çatdı. Vay maşallah, nə qəşəngdir bura. Uşaqlar, oyun çox qorxuldu. Onu indən deyim, kasmır. İnşallah kasmaz uşaqlar. Bomba kimi akar oyun. Ya Allah, aç qapını. Bu ne lan burada? Nə oluyor oğlum? Bu ne daha bir qəribə bir şey oxşuyur. Hə, deməli bu yolu keçməliyik böyük ehtimal. Hə, bildim, bildim, bildim. Deməli biz bura gələcəyik. Buradan bura tullamalıyıq.
Bu yukarı kalkan momentdə tullanırıq. Oy zibil! Tamam olsun olsun. Eləmə uduzdum. Ohohoho! Diyan. Gözü koy bir tane düşsün. 1-2-3 üstüne tullanıp orada diyan. Valiyan diyecektim de. Çok gəlizdi oyun. Yox şahla oyun çok gəlizdi bak özüm öyle. Hadi bu dəfə elədik Baba çıxdı tamam. Baba şak düşdü. İndi oğlum aldı. Nasıl ya? Gedirik. Hazırsınız? Bakın indi. Hadi! Burada oğlum. Paltarını çıxardım şahalar. So. Sənə dedim. Oyunda kaçmaq varmış şahalar. Biz ömür boyu yavaş gecirik. Kaçmağa basmamışıq. Kaçanda daha tez keçmək olur. Neyse şahalar. Yatdan çıxıb kaçmaq mən nereden bileyim? Oyunda kaçma diye bir şey var. Ya bir saatte rahat oynayıram mən. Bu nədir? Bu düymə basılır. Yox. Deyən görün. Biz buradan keçmək için baxmını basmalıyıq. Düzdür. Aha. Lan! Diyan bildim. Gel görüm ben burası dümbele. Görüm bura. Hoppala. Gördünüz. Soyu özüm ben bu kaçmağı bilmirdim diye keçemirdim. Hemen bayağıdan. Aa yoksa şu an ne var ki oyun gitmiyor. Biz bura keçmeyeceğiz de büyük ihtimal bura düşer. Bu ne lan? Salam meleküm. Ah buradan yol varmış. Den görüm. Bismillah. İnşallah korkulma yaratıklar falan çıkmaz oyundan. Ben oynayarım. Mənim problem yoktu inşallah. Den görüm. Abi cidden ne? Kaçmağı yattan çıxıb. En sade şey. Lan bura aradı. Bura değil axı. Aa! Salam meleki millet. Aha! Place the battery in the nose of the year. Aha, bateriyi takıb bura soxmalıyıq. Tapıb bura soxmalıyıq. Bu nedir bəs? Hə, bateriyan soxandan sonra uşaqlar ora. Bu nedir? Bateriyan necə olur uşaqlar? Bateriyan başı çıxan var. Diski de soxaq bura. Güzel. Eynəlik də. Eynəlik də. Tab basanda inventor yazılır. Aa. Bu nedir burada? Aha, qoy danışsın bu. Biz bateriya axtaraq. Aa, bunu seçməliyik. Yox. Bura. Oo, botaq qanlıdır uşaqlar. Botaq qanlıdır. Biz bat. Budur. Adı tapdım. Ah, soxdum. Biri açıl. Yarıya qədər açıldı. İndi bir dənə tapmalıyıq. Bir tane sana, o bir sana tamam. Bir tane gözle. Rocket League'da yok, Minecraft 2'di. Bir tane görüm. Bunu soğa vuram. Ay Allah! Ayağımın altında gönle kaldı, ben de derim ne oldu, bir tane görüm. Bir tane inşallah, tapa bilmirəm. Haldeyni koymamışsın bunu. Partiyar eləyərək onun için. Aaa bu şkaflar açılır. Bir de böyle şey yok idi. Bir de iki de böyle şey yok idi. İndi bütün şkaflara bakacağız indi. Bekarıq hala biz. Bekarıq biz bütün şkaflara bakacağız indi biz. Den gör. Aa. Aç kapını. Sen de açaq. Heç yerden çıkmadı axı. Miss Harper'a da. Sənə də çıx Discord'dan. Gel indi sənə saç yolda eləyəcəm. Bu ne dolu burada? Oha dinozavr asılır göydən. Salam açıqdı. Yığın polisə gəlsin yan bak. Yazıq orada öldürürlər şahlar. Yox abi tapamıram. Özüm ömüm tapamıram. Uşaqlar tapamıram. Bateriya belki zibil kutusundadır. Yox. Haldeyniyə qoymayıblar. Bir dənə bateriyası uşaqlar. Kim bu oyundan başa çıxır? Kim baxıb bu oyuna? Mən qoyunam, ay da, meh. Görün bura. Aha. Lan o ən əsan yerini uşağa keçəmirəm. Ən əsan yerini. Ən əsan yerini. Aha. Uşaqlar bizi burada zor yiyəcəklər.
Bu ne? Oh! Aa, bunu bilmem. Elektrikə vurmaq lazımdı. Elektrik tapı vurmaq lazımdı. Zək gəlir. Açmayacağım. Görüm kimdir o. İşıq pılıdır 100%. Deyən görüm işıq pılıdır. Yad açaq ay gözləyəm. Hanı ha? Adi, işıq pılıdır 100%. Bax işini ödəyəcəm. Hey hey, mən eşidirsən? Eşidirəm, eşidirəm canım. Mən itirmişəm. Ölmək istəmirəm. Mən sənə kömək eləyəcəm. Nə? Aa, mən batır. Aa, bateriyi işlədək, deyir ki, qapını aç. Çox sağ ol xanım, çox sağ olun. İhtiyac yox idi, siz mən niyə belə... Wow! Elədin onu, deyir. Mən düşünürəm ki, kətnəb haradadırsa səni tapacaq. O, sənə imkan vermək istəyirsən, buradan qaçasan. Bat, amma sənə ehtiyacın var ona. Bizim ehtiyacımız var. Bu sənin misiyandı. Birlikdə biz, biz insanlara kömək eləyə bilərik. Okey. Bura deyir ki, kətnəbin evidir. Deyir ki, kətnəbin evinə girmişsən, uşaqlar buradan qaça bilmərik. Ala, çıx da buradan! Bu kilisədir, nə deyir? Nə olsa olsun, sən istəyir o deyir. Çox tez eləməlisən. Ali, sənə adımı nə edirəm mən? Deyən görüm, aç qapını. Aa, bu otağa girəmirik, yəqin ki, arxa tərəfdən bağlıdır. Görüm, nə edəmiyorlar? Görüm, buraya keçə bilərik, yox. Metro zat, Allah, metro kartım yoxdur, inşallah. Kimdə varsa bir dənə vırsın, sov verərəm, inşallah. Deyən görüm. Bu nə? O, ikidəki xanım. İkidəki. Buna, mami, mami. İkidəki mami. Deyən görüm. Görüm, mən sizi tapıram buradan. Aha! Hiiii! Her yer qanlıdır, belə şey olar. Gözlə. Salam, meleçim! Ah! Security evi. Gözlə. Ooo, deyən koltuğu ayarlayayım, uşaqlar. Sonra, mən belə rahat olmuram. Aha, indi otura bilərik. Deyən görüm, uşaqlar, biz nəsə eləməliyik bu otaqda 100%. Deyə, otaq var da burada, Allah, mən niyə deyəmmişam? Abi uşaqlar, qorxul deyil bu oyunu. Harası qorxuldu? Aç qapını diyorum. Aç qapını. Deyə, nə var burada abi, hə? Hə? Al. Buy! Bu tərəfdən basaraq. O neydi qızım? Bunu fıratmalıyıq. Ancaq belə fırada bilərik, deyir. Ancaq deyir, belə fırada bilərik. Yox, axı, olmur axı. Ba. Olmur axı. Abi, olmur axı. İki əllə tut, fırlat. Ha, iki əllə olur ancaq, deyən görüm. Yox, iki əllə olmur axı. Getdi, ey! Ola. İki tərəfdən də tut. Dararam, raram. Bu nə deyə gəlir bura? Bu nədir, lazerdir bu? Uşaqlar, bu necə fırlada bilərəm? Gözü görüm. Gəl belə, belə tutsam gəlmir axı uşaqlar. Bas səkirəm özümə. Qucum satmır. Qucum satmır. Deyin görüm. Bu nədir? Elektrik. Aa! Belə olmalıdır. Yoxsa... Bir dən gözlə. Bu otaq nəsə var idi? Aa, əlimiz baya uzundur. Lan, bu əli harisə aparmaq lazımdır, bilmirəm. Gəl, bir dən qapını arxadan açıq, uşaqlar. Bir dən qapını arxadan açıq, sonra biləcəm. Bir dəqiqə. Bu qapı açılmışdı, həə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 
Atmıştım ben uşağı. Peki bunu böyle fırlatma alıyor. Bak bura elimizi keçirmeli necəsə. Eyni basın fırladım. Aa! Açılmıraq hələ də. Bir dəqiqə, bir dəqiqə, mən bıraxım, mən bıraq. Hə! Dayan. Bir dəqiqə.
Yox. Bunu bir türlü tərp etməliyik biz. Düzdür uşaqlar. Bunu bir türlü tərp etməliyik. Bildim, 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 bildim uşaqlar, bildim, bildim. Bildim, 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 bildim. Bildim. Fiso, fiso, elədim. Elədim, elədim, elədim. Lan? Olmadı axı. Baba mənə baba, bu dönüb nəyisə basmalıdır. Bəş dönüb bunu basmalıdır. Abi çok gəlizdi. Özümə birden çətin ki, ikiden de çətindi. Çok çətindi. Uşaqlar məni həqiqətən günahlandırmayın. Oyunu öz izləməmişəm. Aa, açsaq buranı. Deyən gör. Ha, xoşum gəldi bundan. Lan xarab elədim bunu. Hə, tamam. Deyən görüm. Salam meleçim. Nə var, nə yox burada? Bu nədir? Eliot'un Express. O izi bir. AliExpress'den götürürler uşaqlar. Eliot'un Express'i. Pay içine izi bir. Eliot. Sen ne gülsün ha dümbele. Göz baxa gör ne var burada. Açıl. Susam açıl. Ne ola ne açıl ne ola. Bak başka yerden giriş var. Ya axtaraq da ben neyi bile əziyet çekirəm. Bile əziyet çekirəm daha doğrusu. Niye bile tembel. Onu aşağı elədim de işlemedi bu. Hə bunu da aşağı eləməliyəm. Ya. Aha açıl susam açıl. Kapılar bağlanır. Növbəti stansiya Gənclik. Harasa apardı bizi. İnşallah pis yer aparmayıb uşaqlar. Qorxmayaq. Qorxmayaq. Mən biraz qorxuram uşaqlar. Əsirəm biraz uşaqlar. Əleyküm salam, xoş gəlmisən. Aha, hara gəldi? Eyni yerə gəldik biz. Lan, hələ indi gedirik. Sağ ol ey dünya. Aha, Elliot, sənsə AliExpress-dən götürən. Bugün dünya tarafında dönəcəyik. Sən nə düşünürsən başqa şeylər üçün? Pul. Mən heç vaxt yetərli deyil pul. Fade yukum. Neysə uşaqlar başını bırax. Qoy öz içində açsın. Elit görmürəm mən sənə televizor alanında bari HD ekran al görək. Oho. Amazing! Ne qəşəng yerdir bura. Qayalar. Bura harada la? Gənclik parkıdır bura. Bura harada belə? Oturmaq olar, bir oturum gözləyim. Yoruldum ala, qıçım qırıldı. Uzaq yoldan gəlmişəm. Uşaqlar, ortama bax. Bir də sizə söz deyim, qrafikası mən kompüterimi ağladır bu dəqiqə. Mən kompüterim bu dəqiqə eşşək kimi anırır. Kişi kim kompüterisən? Döz biraz da. Oyunu bitirəcək. Döz biraz da. Oh shit. Bizi qaranlıq qura yerə aparırlar uşaqlar. Mən bitirdim, çox çətindir. Mən bitirərəm, məncə. Sən burada gözlə, şey Nikodur. Mən köməkləyərsən. Ala gözüm kör oldu, bu nədir? Hara girmişdik biz? Ala. Qırılıb inşallah düşməz yerə. Mən Playtime Co-nun şey adminiyəm deyir. Yəni bu oyunu yaratısı. Oyun! Oo shit! Oo tamam bax. Uşaq yetimxanada bura. Burada məktəb olu var, sonra nə bilim. Oyuncaq yerləri var, park var, nə var. Uşağım olsa mən 20 akit məsələ oxutmayacağım. Gətir burada oxutacağım onu. Oo, ye bebeğim. Çok geçen yerdi. Ha biz atan sadece aşağıda. Buradan yıkılıp düşündüm. Ha. Aha çatdıq uca. Ehtiyac olma yıkılanmadık. Dətək çatdıq. Dın dın dın. Qapılar açıldı. Növbəsi stansiyası. Yok çaşdım necəydik. 28 May stansiyası. Zəfər Cabbarı stansiyasına keçid. Nə oldu oğlum? Zəngdir. Getdi tərəf üzə. Let's go. Yey, mən uşaqlığımı yaşayacağım uşaqlar. Uşaqlığımı mən yaxşı yaşamamışam. Pis. Yenə mən. Yaxşı yerdir, düzdür. Uşaqlar buradan, burada yaşamaqdan istifadə edirlər. Station. Otağını bilsən. Bir şey yuxarı qalx. Yuxarı qalx. Yəqin buranı deyir.
Sən sənə açar verəcəm deyir, narahat olma. Deyir, sən oyna, mən açar verəcəm sənə. Hardadır açar? Hara soxmuşam nakarı? Deyir, bura girməliyəm. Qapı bağlıdır. Açılmır. E, açar hanı? Sarı bir. Hanı açar? At aşağı. Aa. Uşaqlar, açar hanı? Oradakı heykəldə. Hansı? Heykəl? Budur. Ver lan açar mı? Deyir, bu deyir. Yox uşaqlar. Ortadakı yerdə qapı var, deyən görüm. Yəni mən yuxarı qalx dedi çünki, onun üçün deyirəm, mən yuxarı qalxıb gözləyirəm. Bax, ortadakı ev buradır. Aaa! Uşaqlar, qrafik biraz pis görünə bilərsiniz də. Mən bir artıracam biraz. Yəni mediumla ağırın fərqi yoxdur. Bu oyunda belə bir şey gördüm. Məsələn, lowla oynayıram deyim mən. Medium qoysam belə eyni şeyi alacam yəni. Daha yüksək qrafika qoysam belə eyni şey alacam, kasmanı. Deyə bu daha eyni şeydir, görürsünüz. Neysə. Hey, mən chicken chicken. Açma olmur. Yəqin o tərəfdən girəcək, gözü görüm. Ha, deyə buradan da yol var. Deyə tapdıq. Aha, Restless Ashes, okey. Abi, qorxulu deyilmiş ha. Qorxulu deyilmiş ha. Ooo. Aha, əlimi mıncına keçirsəm nə olar? Deyə tapdım açarı. Götürdük. Özüm öm götürdük açarı. Bu yuxarın açarıydı. Bu boru partdi və bunu gəlib cəldər sonra. Hə, uşaqlı, yuxarı qalmalıyıq ha indi. Bura, ala çəki görüm. Ala. Deyən görüm. Bura deyir, yoxsa o bir tərəf deyir, bilmirəm tam. Ay, yox, bura gəldiyim yerdir, deyən görüm. Ah, gözlə. Hop, şu oyunun teması cəmatın evinə kabel qoşmaqdır. O bir tərəf, de bura. Belə. Deyən görüm, de bura. Gəlirəm, gəlirəm, kim başını qopardı. Necə uşaqlar, müsibət uşaqlar var, görsünüz. Necə müsibət uşaqlar var, Orada xəritə var, bax, gözlə, mıdır? Xəritə hansıdır uşaqlar? Abi biz açar götürməmişik. Mesajım niyə getmir? Bilmirəm. Açarı götür. Abi bəlkə arxa qapının açarıdır, buradır. Yoxsa yox. Nə təxirsiz abi? Bir dəqiqə bir dənə təzədən gedin baxım ora. Abi inventar var oyunda, yadımdan çıxıb. Uf. Bax, gas production zone. Gas production, yəni benzin. Nəsə yeri falan, elə bir şey olmalıdır. Qaz, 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 qazını hardan qabacam bu boyda yerdə? Qaz production key. Bura? Yox abi, bura akvaryum deyən görüm. Bax, deyən, biz buradan düşmüşük də aşağı, düzdür. Playhouse, bəlkə buradır. Bir dən buranı yoxlayaq uşaqlar. Yox, bura deyil, bura heç açılmır. Gəldiyim yerin yarındadır, hansı tərəfi? Gəldiyim yeri bax buradır. Aaaaaa! Bax, oyunu çox qarışıq qoyurlardı. Bax, oyunda xəritə aradadır. Bu oyunda xəritanı. Xəritə necə açaq? Bu nədə olu? Bax, oturanda tərpər, sirkələnir ekran. De? Bax, oyunda xəritə hansıdır uşaqlar? Neyini açılar xəritəni? Mını, şıqılı, mını, budu, budu. Banlamışdın qaqa uşaqlar, bəli banlamışam. Çox təəssüf edirəm ki, o bir hesab banlayıb uşaqlar. Ona görə bu hesabdan takip açsanız E xəritədir, düzdür? Mən, yox, E xəritə deyil. Xəritə yoxdur deyirlər, hə, tamam. Elcan bildir, Elcan bütün oyuna bildir. Elcan, nə olub sənə? Maniyaqsa sən. Çox sağ uşaqlar, takiblərə görə bir dənəsiz. Kim takib atdı, bir dənəsiz uşaqlar. Gördün, gördün takib adamları. Aha, deyən. Gas production zonasına xoş gəlmirsən. Ooo, şiit! Nə qədər şey var burada. Mən beynim işləməyəcə bu qədəsinə. Deyən görüm. Abi, çox yorucu oyun bizi uşaqlar. Aha, burada əyilib keçə bilər, hə? Yox. Bu indi offline-dir uşaqlar, bunu qoşmaq lazımdır. Deyən, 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 bunu basmaq lazımdır. Yox.
Diyen görüm. Bunu atmak lazım yəqin ki. Bir bir eşitirsiniz, eşitirsiniz. Mikrofondan ses gelir. Bura baxaq. Bir dakika. Oo, abi, abi oyun çok karışık. Oyun çok karışık. Bura büyütme açılmayacak yoksa budur. Bu, iki tane düğme var burada. Bu ne? Ay bu ne zor? Oh. Xoruldur bu. Elcan çok saydıya göre. Uşaqlar. Bir dakika. Bu xoruldu. Wow. Oyun akıcı oldu ya sanki. Amazing. Bir el tahma alsan. Doğrudan. Mən qulaq as. Buyurun uşaqlar yazın baxıram. Yazın baxıram. Mən axtarım bir tərəfdən də. De. Bu lazımdır hə? De bunu bir sarı qoyacağım. Gözlü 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 gözlü. De bura. Gördünüz. Bu yaşıldırsa yaşıla qoymaq lazımdır. Göydürsə göyə düzdür. Mən böyük ihtimal belə olmalıdır da. Gözləyin baxaq. Hoppala. Oh yeah bebeğim təşəkkürlər. Bu nədir? Aa bura disk salmaq lazımdır da. Bu işləyəcək. Tamam. De yəqin bur ya, bunu salaq ya. Heç nə olmaz. Sağ sağ sağ. Görmə göstərəcəklər. Bəlkə bizi verdilər ASTV-yə. Play time. Oyun günü. Grab pack. Ah! Rose rank. Rose rank el var. Abi bu televizor yaxşı görsənmir? Swapping hands is easy. Dəyişmək asandır əlləri. Projectors. El var burada uşaqlar, el tammalıyıq. El tammalıyıq, roz və el var buralarda. De! Budur. Aha. Oha! Uşaqlar bu el nə işə yarayır ki? Bu neydi ola? Mən ölümümü göstərdi. Yerə vur. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Aa, gördüm. Ooo! Ne? Oha! Lezzet elədi. Den görüm. O bura bağlıdır, tamam. Aa, bura qanlıdır uşaqlar, həmişəki kimi. Deməli, bura poldu, kimsə silib yarıda deyib ki, əşi başımı bırax. Kimsə var burada? Yox, Allah, elə bildim kimsə çıxdı oradan. Den görüm. Aa, abi zor ya, bir köşəyinləşib oyun. Baba. Hop, o yıxılmışdım, yıxılmışdım, den görüm. Bir uşaqlar, biz bunu necə eləməliyik? Biz geldik bura. Diyan. Oba. Oo. Süper. Eleme. Ölmüştüm. Kaldım burada. Ne yapacağız? He, qabaqda şey var diye görüm. Move, getir bura. Bunu bıraksak gideceği yoksa? He, biz özümüz bunu şeyle... Oo, abi çok güzel. Diyan. Diyan. Diyan, diyan, bildim ne inmeyi lazımdır. Biz. Yok, biz orası sata bilərik ki, çok gəliz diye. Diyan, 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 diyan. Hop! Abi, gəti satan məri. Heç cür satan məri. Biraz məsafayı saxla, diyan görüm, gözlü, gözlü, gözlü. Çətin idi, çətin idi. Ya cidden uşaqlar, birinci dəfə də oynayıram diye. Mənim için çok çətin gəlir bu oyun. Kusura bakmayın. Diyan, diyan, məndə də. Bura çıxmalıyıq, hə? Diyan. Opa, əla, əla, bir dənə tullandırmıraq. Tullandırmıraq da. Da tullandırmıraq. Elə buydu tullandırdığı. Aa, mən çəkməliyik qırağa. Abi, mən möhtəşəməm. Mən möhtəşəməm. Diyan, deyədə. Hop, selamun aleyküm. Diyan, indi uşaqlar, həqiqətən oyunu öyrəndim işi demiyorlar. Biz bunu altına əyilib keçməliyik, yoxsa necə? Görün, buradan sapırıq. Bak, burada nərdivan var, amma bunu istifadə eləmək olmur, böyük ihtimal. Biz bunu biraz seç... Aaa! Biraz... Oh, bu niye koyuyorlar sizce? Hop! Ay da çok ağlıyam ben uşaqlar. Ben gidip ELT yazılacağım uşaqlar. Ben gidip ELT yazılacağım. Son. ELT'sini ömrümüzden götürüm. Uşaqlar sabah yerine Amerika'ya diyor da. Kızı kızı kızı. Gülme tapıram burada başka. Boy mentik istiyor. Aa yine bu. Ay da bu çok şerefsiz bir şeydi. Diyen görüm. Bak biz bunu... Ora getirmeli 100%. Bak baba bura mentik otağıdır. Biz size kısaca deyim. Mentik otağı. Ben bunu
Ucunun harası vur. Bir dəqiqə, bu nə qədər uzanır? Oo, dibə kimi. Onda bir dəqiqə. Onda bir dəqiqə. Biz bunu hara kimi vura bilərik? Abi, birinci bu qapını açmalıyıq, böyük ehtimal. İndi hop! Eləmə, eləmə, eləmə. Aha. Biz yaxşı, biz bununla nə etməliyik? Bunu açmalıyıq, tamam. Okay, okay. Mənim sıxıntı yox. Bildim, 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 bildim. Oyunu öyrəndim uşaqlar, oyunu öyrəndim. Baba, baba, düz bura. Stop, bırax. İndi bunu aç. Hə, onu açmaq üçün birinci əlimizi elektrikə vurmalıyıq. O elektriki də tapmaq üçün açılmır, tamam. Tamam, buranı başını bıraxaq. Mən gəldim, xoş gəldin. Onu da açmaq üçün uşaqlar bizə elektrik lazımdır. Bu elektriki hardan tapacağıq, bu problemdir. IQ 31-69-72. Nə bilmişdim bəs. Bizə elektrik lazımdır bir türlü. Bildim! Bildim! Jenny, sənə halal olsun. Jenny! Oha! Lan Jenny bu qədər IQ-lu adammış. Jenny! Nə? Elədim? Elədim? Oha! Abi bu ne? Diyen ağını çarpma, diyen görüm. Bunu ver. Lan. Gözde görüm. Ha, indi bunu açmalıyıq, düzdü. Bırak elini. Baba baba baba. Ha, indi. Sadece mısın dedim, bak diyen. İndi bunu bas. Bunu bas. Eyo. Yine eyni şeyle eləməliyik, bu başka cür yəqin. Biz necə? Bu dəfə onun ucunu bura tutmalıyıq. Böyük ihtimal. Ya məntiqimlə fikirləşəndə belə olur. Şəhələ, mən məntiqim həqiqətən də yaxşıdır. Amma oyun çətindir. Bax, özüm elə deyirəm, oyun çətindir. Mənim günahım yoxdur. Nə oldu lan? Hə. Mənim günahım yoxdur. Bax, gördünüz? Cidden deyirəm, mənim günahım yoxdur. Əlimi bırax. Ay, səhv bıraxdım. O birisi əlimi bıraxdım. Səhvən, səhvən oldu, səhv oldum. Çox sağ olun, çox sağ olun. Sağlam ol yazanlar, çox sağ olun. Ya bilirəm işte oyunu ya. Abi çətin bir şey yox ya. Aynə. Hayda, dahiyem mən. Bu kapı açılır, hiç olmasa çıxaq buradan. Buranı açmalıyıq indi. Yo, açıldı da kapı, su çıxa bilərik. De, özüm ölüm. Bu ne düşürdü ha? Oy zibi, baka girdi. Oy zibi, 2 saatte göneydən uğraşırıq. İndi bu kapıya getməliyik, yoxsa hara? Bak, biz buradan gəlmişik, düzdü. İndi bu işləmədi hələ də, tamam, olsun, işləməsin, sıxıntı yox. Biz indi ara getməliyik uşaqlar. Lan? İşləyir! Lan işlədi ki! İşlədi, işlədi! Maalesef Popular Time oynayırsan bəyəm. Yox, Minecraft 2 oynayıram. Nə oldu lan? İşıqla söndü! Abi sən o bayaqcı kətinə gəlməsin. Başqa nəsə sən olsun. Eləmə, nə olar, xahiş eləm, nə olur. Abi yaratıq gəlməyəcək. Oh no! Sən poweri söndürdün, işığı söndürdün. Sən başqa sağ göndərəcəm. Yuxarı çıxmalıyım biz ha. So home sweet home. Nə? Bu... Bir dək... Nə? Dağa qayıtmalıyam? Yoxsa bura getməliyəm? Yo yo, bura deyil, bura deyil. Abi dalı qayıtmalıyam da böyük ihtimal. Çavuş gəlir. Ay, yaxşı, mutlaşmıyor. Deyin görüm. Hə, bağlandı. Düz gəyirəm, düz gəyirəm. Yox, şala, çavuş zat gəlməyəcək. Getdi yüce, bak, çıxdıq buradan. Süüü, teşəkkürlər deyə görə də. Sənin üçün çox sağ ol. Eska. Hoş gəlmişsən. Uşaqların yatdığı yerə gedəcəksən. Uşaqların yatdığı yerə gedəcək. Yəqin ki, play care-ə gedəcək. Yoxsa... Oyunun grafikası yükləməyib elə. Hə, tamam, yükləndəcək. Yükləndi, yükləndi. Deyən görüm indi. Oha, axşam oldu mən gələ burada iş görənə qədər. Deyən görüm, düş aşağı. Məmməd ağa, pomdorisən? Çox sağ ol, sən necəsən, xoş gəlmişsən. Eska. Kimsə dayanmadan indi yatır, sağ olsun. Bir dəyə uşaqlar, bir dəyə baxacam yuxarı. Məmməd ağa, Məmməd ağa, Məmməd ağa. Məmməd ağa, Məmməd ağa. Nə qədər atdı o hədiyə? 21C hədiyələrə görə çox sağ ol. Bir də nəsən, 51 dənə hədiyə görə çox sağ ol. Haqqı alırlə, bir də nəsən. Bura deyildi ki.
profilini itirmişdim mi? Yaxşı ki tapdım. Hə, itirməmişdim. Hesabım banlandı ömürü. O bir hesabım. Təzə hesab açdım. Bura gəl. Ooo! Qatar gedib. Eska çoxsa Eska. Uşaqlar. Mənə ola kömək eləyin də. Bura getməliyik Playhouse-a. Yox, bura deyil. Bu təzə hesabındır mənim. Ortaya gir, ortaya. Hə, elə deyin də. Aa, doğrudan deyim. Ya, mən həqiqə beynim işləmir. Ya, işıqlar gedib işləmir. Ortaya gir, mən sən enerji yerinə de bura. Ya, mənim IQ-m niyə belə işləmir ha bugün? Bugün cidden yeri günündə... Mən açar verəcək, nə oldu de? Hə, ver. Ver də açarı. Episoda qaydaq. Ha, bir deyik, haram çağırdı ki o? Uşaqla, bir deyik, tabas. Sweet home, şirin evimin açardı. Home, sweet home. Getdi uşaqlar. Şirin ev, görüm haradır. Yəqin ki, təxminən şirin ev deyəndə bura oxşayır. Bax, burdan işıqlar falan yanır. Böyütmə bura getməliyik. Lift var oyunda. Narahat olma, dedik, yoxdur. Qorxma, yoxdur. Gəl, otur, rahat, rahat, bax. Yəqin ki, burada da işıqlar falan yanır. Deyə yandı. Bismillahirrahmanirrahim. Lan, evin çöldən deyirsən ki, adi evdir də. İçəri girsən, padvalla qarşılaşırsan evdə. Bu nədir, ola? İnşallah burada heç kim çıxmaz. Nəsə oldu? Yox, hala. Qaraldı ekran, mən də elə bildim. Ev qəşəyini, ayş. Birinci bölümdəki yeri oxşuyur. Haraydı ora, yadımda deyil. Mən nasıl yadımdan çıxır? Poppy Playtime yaddan çıxmayam. Təzədən oynamaq istəyərəm, amma oyun... Bu nə? Püf! Nə oluyor oğlum? Bura hara... Lan, işıqım adı? İşıq? İşıqım yoxdur. Abi görmürüm, işıqım yoxdur. Ayda, özümüm, jumpscare çıxır dəli olaram ya burdan. Yox, çıxmadı. Oh, bəxtim gətirdi uşaqlar. Ya, zaten çıxsa da qorxmaram heç. Bebesin nikahı, bura hara? Otelə gəldi uşaqlar. Arxamdan adam zat gələr. Bir dənə arxaya kontrol elədim. Mail, haycan. Poppy kutudan çıxardığımız yer. Bir dəqiqə. Yadıma gəlmir. Özümə fikirləşməyə dəyməz. Yadıma gəlmir. Bura aradı. Sağ mı sol mu şahla? Sağ sol. Sağ sol. Bir yer seçin. Sağ sol. Sağ sağ. Sağ sol sağ sağ. Sağ sağa get sağa get. Yaxşı. Zeniyə də qulaq astıq, 21C-yə də qulaq astıq, sağa getdi uşaqlar. Nə oldu? Mən bir də sağa gedərəm. Uşaqlar, yaratıq idi o deysən. Özüm ölümdən kölgəsinə düşdü. Lan, yaratıq burada açsam, mən niyə üstdən gəyirəm? Manyaq, amma. Bismillahirrahmanirrahim. Abi! Abi! Ya Allah. İniyilə dolaşırıq biz. Zəh gəlir. Ay, yenə işıq pılıdır. Ay, da işıqlar söndürmüş ibi. İşıq pılı nədir? Lampiçikə yandırıq evdə. Lampə işlədir evdə. Gəl, belə gedək də. Valla uşaqlar, oyun qorxulaşır elə bil. Aha. Bu isə kimsə var, hə? Bu isə kimsə var. Açıram. Aaaa, shit! Qorxdum. Yaratıq baxdı mənə. Bilirdiləri burdan çıxacaqlar. Qaqa bilirdi burdan. Shit. Bismillah. Belə gedək də. Nə bilim abi, oradan getmərəm ki mən. Uşaqlar, sağ sol. Sağ sol. Seçim eləyin. Abi, arxam qaralıq. Nə? Arxam divar oldu. Getdi, sol, sol, uşaqlar, sol, sol. Bismillah, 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 bismillah. Yavaş, yavaş.
Abi, yaxşı, indi sağ sol uşaqlar. Nə oldu abi, burada nə baş verir belə? Aha. Abi adam gel, adam var bir yara. Bismillahirrahmanirrahim, bismillahirrahmanirrahim. Oradan vuruyor. Uy. Adam var orada. Uşaqlar, Captain Act var orada. Getdi. Getdi, getdi. Ayda. Uf. Ya o niye bile gerir adamı. Uşaqlar, mən işığı necə yandırım? Bismillahirrahmanirrahim, gözəm yumuşam. Nə? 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 Guild? Hounds? You hounds you. Guild sən axtı şey avlayıcı pisim ola. Bu nədir burdə? Bu nədir abi? Ay, look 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 look. Hayali. Ne? Ne? Şola bura maze diye bura. Ne? Bura yok idi. Bura yok idi. Bismillah, bismillah, bismillah. Sağ sol şala, sağ sol. Düz gedim yoksa sol. Düz gedim deyirlər, düz ged. Pis. Yatıb. Pişik səsi gəlir. Arxaya baxacam, hə? Arxaya baxsa mən öldürəcək. Yəni oyunun mənası budur. Guild wants you, haunts you. Pis. Bura deyilmiş axı. Çıxma olmur, çıxma olmur, bura girmək olmur. Qayıtdıq, qayıtdıq. Bir şey bu otaqladı. Çox qorxul deyə. Ayıl! Ortada, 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 üzüm ölüb ortada. Oyan deyir. Get up. Yer rədd ola, oyanmışam, sən oyan, hə? Get up. Gəlim yanıma, özüm ölüm gəlim, başqa çarəm yox çünki. Uşaqlar, sol sağ. Sol sağ, çox qaranlıqdır, heçsin görsənmə, uşaqlar, mən də görmürəm. Mən də görmürəm. Sol sağ. İşıq olan yerə deyirlər, get. Sağ zaten bağlıdır, sola gedik oğlum, sağ niyə gedik? Sağ? Sağ yoxdur. Sağ, Jenny fake atır, deyən görüm. Mənə Jenny qulasam bayaqdan. Sol uşaqla, sol, öz bildiyim kimi oynayacağım bundan sonra. Sizə qulasmayacağım. Fake atırsanız. Mən öldürmək istəyirsiniz, billah. Ya, təbii ki qaranlığa girməyəlik oğlum, işığa gedəcəm. İndi arxamda düşsün abi, dəli olaram da mən. Oy zibil. Səslərə baxın. Mustafayev çox sağ ol. Səslər... Qapı açıldı. Ağlamayın çocuklar. Bu nədir ola, dəli xəstəxanası da ola. Tam istədiyim yer. Salam mələkim. Disk tapıb soxumalıyıq böyük ihtimal bura. Taparıq, taparıq. Bu nədir ola, göz kimi gördüm onu. Çox qaranlıq deyə oyun, deyə tapdıq. Mu ver. Oturaq bebişlər kimi baxağına. Aa! Bu bebir! Xoş gəlmişsiniz ilk oyununuza. Oyun vaxtınıza. Siz ailələrin eləmədiyi şeyləri siz, biz sizə burada göstərəcəyik. Sit in the mess for lunch, or watch our children play and learn to their little hearts content.
Join the innovationists where the bounds of science are continuously pushed. Or join the counselors of playcare. Hamı qaç yazır. Niye qaçım ki? Boğlandı bura. Just you see. Abi! Bismillahirrahmanirrahim. Hamı qaç yazır. Mağara qaçmış ola yol bağlıdır. Nə? Happy and fun. Nə yazılıb? Why was it done? Your supervisor is here and happy to listen. Ay zibil. Qaçacağım. İllər sonra studiyamıza gəlir. Bu gülür. Normal deyil bura. Nə olur? Televizor baxmaq istəyirəm, baxmaq istəmirəm. Abi. Oyun mənə özümə baxdırır. Oyun mənə baxdırır. Baxmayacağam. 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 Əl çək. Abi oyun özümə ay səni mən uşaqlar vallahi mən əlimdən gəlmir. Əlimdən gəlmir. Oyun göstərin. İlimi istəmirəm. Getməyəcəm. Getməyəcəm. Üzümü sevirəmirəm uşaqlar. Dönmürəm, baxamıram. Eləmə. Dön. Abi! Mənim! Qaç, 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 qaç. Oh shit! Öbəsini şah. Qaç! Qaçamıram, abi öldüm. Öldüm, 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 eləmə. Eləmə, eləmə, öldük, öldük. Abi mən tutmalı idi bu, polojası idi, yoxsa mən haradayam? Nə? Yuxuydu, deyirəm də. Dün belə mənə məcbur elədi oyna. Abi bunlar nə deyib, pərdə keçirilib üstündə. Aha, bura çıxmalıyıq böyük ihtimal liftdə. Gözlə gözlə, tapacaq, tapacaq. Bismillah. Deyəm, bura bağlıdır. Qorxuldu uşaqla, yox, gülməlidir. Ay ta yenə yap poz verdi oyun bizə. Deyən ev yox, sıxıntı yox, keçər yenə. Bizim əlimizdə hər iş gəlir. Bu nə harada? Ala bura düşsə məni öldürərlər. Deyən böyük ihtimal düşməli idi, yəni o tərəf keçmək üçün. Ya sıxıntı yox ya, bir nəsə axtaraq buralarda. Deyən. İşləmir deyəsən. Şey onda. Başqa çarəmiz nə var? Bu nə? Formula 1 oyuncu yıxıla. Döşəyə mən sürəcəm. Uşaqlar, buralarda çıxış olmalı deyəsən. Yox, bura çıxa bilmirik. Aa, bura düşdük, qaldıq ki burada. Lan, canım gedir. Maskanı al. Nə maskanı uşaqlar, bu maskanı? Bu maskasını. Ver lan maskanı. Mask deyil axı, bu kaskdır. Uşaq, deyil, maskanı al, maska haradadır? Çıxa bilmir ya. Nə? Aaa! Oha, abi oyunu qorxusu daşdırırlar, ya dayda. Bu maska haradını tapdın, belə soruşmayın olmasın. İnizi getirəm bu tərəfə. Yol bağlıdır axı. Yəni ki, maşını itələmək lazımdır. Gözlə. Oyda öz bölüm dediyim kimi. Dediyim kimi. Oyunu biləm də mən daha. Oy, esportu yəmi. Dartdım, dartdım uşaqla, dartdım uşaqla. Deyəkən, buradan çıxış yoxdur ama. Deyə yuxarı çıxa bağlıq yəqin. Deyəkən, bir deyək yuxarı necə dırmaq şaxı ki? Hə, altda bu var. Deyəkən, görüm, onu görmürəm bayaqdan. Gördüm, gördüm. Abi biz hara gəldik, maskanı çıxar, boğuldum. Deyən görüm. Çox qorxulu eliblər. Fred yoxşuyur oyun, fikir verirsiniz. Lan F-də maskaymış. Deyən görüm, burada nəsə var? Buraya yəqin bizi boş-boşuna gətirməyib. İşıqlı olmasın da. Çox da işıqlı oldu, mənası ol axı. Qorxulu şey qalmır.
Yox yəqin bura deyil. Bu heç nədir. Düz qabağa get. Göz baxım. Bax biz haran açdıq bu dəqiqə? Biz bura açmışıq. Yəni burada nə var idi ki? Biz bura gəldik də heç tapa bilmədik. Bax burada işıq yanır. Sumula. Abi çaşır feni basıram hər dəqiqə. Yox, burada bir şey yoxdur. Zor dindi. Hə, tamam, belə zorsa əla. Biz bura getməliyik yoxsa? Yox, ehtiyac yoxdur. Mən oynayacağam, düz qabağa get. Gözü gedək onda. Düz qabağa getdiysən belə gedək də. Bax, bura girmək olmur. Bura bağlıdır. Yuxarı çıx. Yuxarıda yer var. Görüm başqa nə var burada. Bax, düz getdiysə, hardan düz gedim? Burada pilləkən var yuxarı çıxmağa. Ya bu necə main halldır ki, burada pilləkən yoxdur yuxarı çıxmağa. Liftdə minməsən yaxşıdır. Narahat olmayın, lift yoxdur. Yaxşı lift yoxdur. Liftdə olsa da mən minmərəm ha. Qapı var orada. Hə, bu çöldəki qapındaysan, bu. Bu. Açaq baxaq. Lan olmur ki. Bağlıdır. Ağ qapı var. Deyən görüm ağ qapı. Budur. Xabi. Yox, uşaqlar, bu deyil. Bura açmaq üçün biz buradakı görevləri keçməliyik. Açar şkafda. Abi, fake atmayın da bir dənə. Eyni yerləri gəzirsən. Yox, uşaqlar, bir də mən burada bir şey deyin. Mən neynəməliyəm? Bəlkə mən arxasını keçib bunu itələməliyəm. Ya, burada nəsə tapıb götürməliyəm. Tok var. Burada tok var idi, mən görmədim. Yox, burada tok yoxdur. Bax, bu otağa gəlməyimizin mənası olmalıdır. Ha! Aha! Aha! Lan, bu nə deyə yoxdur mənə? Dən görün, bura haradır? Uşaqlar, bir dən gözləyin. Settings. Qanmanı biraz da artırım ki, daha yaxşı görəsiniz. Belə yaxşıdır. Lan çəkil! Çəkil lan! De! Mavi ilə bunu açmaq lazımdır, gözlə. Aha! Qapını aç... Lan qapı aşağı açıldı, belə yer ola. Ooooooo! Diyan? Hə, Allah oturamır idi aşağı, tamam. Sıntı yox. Amma kaset var burada, bunu götürə bilərik. Kaset götürdük. Görüm nə deyəcək bu dəfə mənə. Abi nəsə altın verəcək yana nəsə. Tamam. Deyən görüm. Eləm onu. Nə? Kevin xəstədir? Kevin xəstədir. Kevin kimdir? Çox, çox xəstədir. Prosto, onu istəyirəm ki, daha yaxşı olsun. Bura gedim, gedim, prosto. Onu bıraxmışam ki, biraz istirahat eləsin. Biz bura girməliyik. Yox. Qaç, qaç, qaç. Afiyyə qatmayın, uşaqlar. Da, burada da yox da. Abi qaç yazmayın da fake atırsız. Yalan deyirlər. Bilirəm. Niyə yazılar qaç deyə? Yenə qorxulu bir şey olacaq da indi. Dəyişəndə olmadı. Fake-dilər dala. Mən deməyək. Başqa yayımlarda girib baxıram. Homie dəstək dururlar falan, kömək eləyirlər filan. Mahallə gəlib, ooo, yox, buradan gəlmişdim zaten. Mahallə gələndə mahallə mırtlaşırlar, kömək eləməyə yerinə. Dəmin valla, mən izləyicilərim də belədir, qəribə. Qaçma, yaxşı qaçmaram da. E, bu niyə gəlmişdi də bura? Uşaqlar, bu bura niyə gəlmişdi? Burada məqsəd olmalıdır da məncə. Burada məqsəd olmalıdır, bizi boş-boşuna bura gətirməz. Açar axtar. Başqaflar da açılmır ki, açar axtarım. Açar yoxdur. Yoxdur, yoxdur uşaqlar. Bəlkə yerə düşüb. Yox uşaqlar, yoxdur. Bir dən qaydaq. Bura girəmirik, nə olsa da, hə?
Yo, buraya giremiyorsa ihtiyacı yoktu. Gel qayıdaq, başı nəsə oldu? Bismillah, qorxdum oğlum onu görüb. Bura gəlmişdi. Hay Allah, bu kimdir? Gördünüz yaratığı. Ay zibir, altın vırdıq. Catnap idi o, yoxsa başqasıydı? Proz rəngi idi sanki. Rəngi dəyişmişdi onu. Deyin görüm tapacağım buradan. Ay, başıma taxtı dəydi. Gel bir dən bura açaq. Bura açılır. Açılmır. Tamam, olsun. Sıxıntı yox. Yuxarı dırmaşmağa yeri yoxdur. Tamam. Amma böyük ihtimal hardansa gəlib yuxarıdan düşəcək təzədən bu yerə. Nə bax kuklaya bax. Bu kuklaya niyə başını keçib qoyublar yerə? Bismillah, bismillah. Hara getdi o? Hara getdi o? Aha! Bu bura? Allah bu kamera deyilmiş. Bu nədir? Power yoxdur, tamam. Enerji yoxdur. Bir dənəsini tapıb gətirib qoymalıyıq bura. Gedə axtaraq. Ya Allah. Ya bu o boyda yekə canavar hara getdi? Bax mən onu deyim sadəcə. O boyda eşşək boyda. Hay gizlən. Hara gizlənim? Sü! Qaç. Özümüm deyir qaç, gizlən. Qorxusur məni. Bakat. Bu otaqda heç yoxdur. Bismillah. Bu nədir? Kidnap deyil. 28-də Power Plant satırları. 28-də oyuncaq satırları. Keçinin altında odur. Küsüb. Yet salamatçılıqdır. Allah 28'de satılar mı odu? Yeter salamatsın. Abi öldürmez beni. Bismillah, bismillah. Vallahi ben işlemem, ben yakış adamım. Kisi misi de. Denkiyorum, kisi misi. Aş. Aş git on. Sen kim xatrı deyib? Uşaklar keçmiyor mu o tarafa? Keçmiyor mu o tarafa? Aa, gelirim bu. Ben de ben üzülür bir yerden, can. Ben deyim, üzülür burada. Kimin şeklinde bakır o? Hii, kızın şeklinde bakır. Uşaklar, ben neyini yiyeceğim? Ben neyini yiyeceğim? Yo, uşaklar, catnap değil. Catnap değil, rahat olaq. Catnap değil. Ay, daha hara geldim ben. Düz git. Abi buradan çıxışlanmalıyıq büyük ihtimal. Açmalıyıq kapını birinci bu şeyle bu enerji keçməliyik bura. Onu tapmalıyıq. Burası enerji mən görməmişəm axı. Bəlkə bu otaqdaydı fikir verməmişəm. Ya bu otaq idi. Gözü baxaq, heç nə yoxdur burada. Ya da burada olmalıdır, hə? Burada enerji yoxdur. Yox inşallah enerji yoxdur. Yuxarıda baxıram, yuxarıda da yoxdur. Yox inşallah burada deyil. Yuxarıdan qırmızı düyməyə bas, yox uşaqlar. Karopkalara bax. Karopkaları açmaq olmur axı. Açmaq olur şey, olmur, olmur. Olmur, olmur. Burada bir şey yoxdur, amma məncə olmalıdır axı. Biz qaçırtmışıq 100% nəsə. Tamam, canlı çoxdan açılıb, 1 saat 20 dəqiqədir. Bir dəqiqə, tapamıram uşaqlar, mən köməkləsiz biraz. Qaranlıqda özlə hər yer. O nədir orada, tamam başım bıraq. Bir dən bu otağa baxacağım. Bak bu otağdan hiç kaçırmışıq. Nasiblar buradan yine. Bunu veriyorum kuzuma. Götürmeyi de olmur. Yox uşaqlar başka bir şey yoxdur. Bir dən qulaq as da. Haydi can. Buyur buyur. Love is in. İkincisi yox üçüncüsü. Nə. Mail. Ayının arkasında da pil. Ayı hansı aydı. Bas sonra çatılır. Gözü görün. Yuxarıda deyirlər, nə deyirlər? Yuxarıdakı ayının yanında deyirlər. Yuxarıdakı ayının yanında bu dovşan deyir uşaqlar. Siz mənə ay bilmirsinizsə demək bu deyil. Bəlkə bu otağı deyirsiniz. Aaa! Abi oyun arada
Vallahi yukarı falan atır bizi. Buradı. Oy da burada ne oldu? Zelzele baş verip. Ah. Bu ne oyuncağı canım. Abi sen zaten yaratık maratık çıkmasın kafamıza. Koy oyun. De. Özüm ölmese düştü aşağı. Bir sonra geldik. Lan buralar geldi. O bir ara gelmişim. Biz. O ne lan? Aha! Oldu. Aha! Bura açıldı. Ha, bura şeydi de. Ha, buranı bilirim. Buranı el yüzü yumak için koyup la buranı. Ha, burada o biri tarafta. Tamam, sıkıntı yok. Biz burada ne söylemeliyik? Ne? The Hour of Joy. Eğlencə saatları. Abi burada yeri yoktu, buraya düşmeliyiz tezden. Burada keçmək olmur o tarafa. Tamam, kalsın. Min maşına qaç. Ha, sonra da kapımız açıldı da, qaydaq da, biz ne inirik burada? Deməli, buranı açdıq indi. Bu kapı açılacak. Lan açılmıyor böyle. Burada varmış. Burada var imiş. Abi. Diyen görüm. Biz aradan getirmeliyiz. Tez aşağı düşer buradan. Maşını çek. Maşını çekeyim. Maşını çekeyim. Ne maşını? Hansı maşın uşaqlar? Hansı maşın deyirsiniz? Yuxarıdakı maşını. Gel bir tane çıxalım tezden baxalım yuxarı. Deyin görüm. Deyin yuxarı çıxmalıyıq onda təzdən. Deyin görüm belə idi də. Qarışdırdım yollar qarışır uşaqlar. Cidden yani oyun çətin oyundu ya mənə şey eləməyin. Mənə üstümə qışqırmayın. Aa hayda mən malam. Mən bunu necə görmədim abi. Oba! Davay! Püsünün necə alır. Bu boyda maşını kim al evinə. O biraz istinənək. O kim idi? Buydu. I'm Piggy Piggy. Let's eat. Deyici, mən Piggy Piggy'yəm. Uy da necə tərcüm elədim hala. Aa yemək yiyecek indi burada. Bu nədə oğlum? Pizza zakası vermişik bu gəlib. Bu nə? Uy sən cici. Görün burada nə var? Heç nə yoxdur. Həm buraydı da. Abi buranı bilirəm. Bu yolun o tərəfi. Bu oranın bu tərəfi. Gördünüz necə bildim. Ayda, burada disk tapmaq çoxmalıyıq. Püf. Neyse uşaqlar, burada disk tapana qədər biz bir dənə ətrafı araşdıraq, görünə tapırıq. Buranın başını bıraxın. Buranın başını bıraxın. Burada heç nə yoxdur. Yo, bir dənə çıxış yolumuz var orada. Bir dənə su soşum. Üçüncü mərtəbədə çıxacağıq yoxsa? Deyək. Mahnı səs oradan gəlir. Bir dəqiqə uşaq disk tapmalıyıq. Disk. Disk. Görüm tapdım. Ve görün bunu ha. Dümbele. Baxa görün ne göstereceğim. Oha. Yetimsel gösterir. Buradasın. Meç vaxt onu itirmərəm. Danış. Saç dolu deyir. Bu həftə Dr. White Samuel Lay seçdi. Ham kışkırır. Sama axırıncı dəfə də sağ ol deyin. Mənlə biri də. 1, 2, 1, 3 sağ ol. Sağ ol Sam. Elə buydu. Sam'ı qovdular işte uşaqlar. Ara yerdə Sam getdi. Neyse uşaqlar. İndi buradan yuxarı baxaq birinci. A deyirəm özümə yuxarı nəsə olacaq dedim. Deməli burada heç nə yoxdur böyük ihtimal. Biz əlimizi dəyişək çünki Rose artıq bizə lazım deyil. Aha! Öptüm. Ateşi görüm. Ateşi kaldım burada. Ha, indi bura atmalıyıq. Bildi Zeynir hemen. Bakın indi.
Yok yok, deyən oyunu mən bıraxın. Mən yadımda duşalar. Bu vaxtı qutarır. Biz bunu götürüb tez-tez harasa basmalıyıq. İndi gözləyim. Ay! Belə deyildi ki. Hara açıldı oğlum? Oy zibi, burada nə baş verib? Bura girmək olmur hə, tamam. Hokka veriblər hə burada. Aha. Lan əli girmir orada, necə girmir? Uşaqlar, mən bir dənə köməliyim də. Abi bura kasır əməl başdı. Deyən buradan çıxış var. Yoxsa yox. Gözlə, baxa bura. Mən yatıram, yaman yuxun gəlir. Gecən xeyrə qalsın, özünə müayət ol. Özün tap. O çox gəlizdi ya, asan bir şey deyil. Bak bura, məsələn, qısaldılar məni ya. So, heç dinləyəmizəm burada, qaldım burada 2 saat. Onu deyirəm ki, kömək eləyin. Tez çıxar buradan. Bir şey yaramır abi. Bir şey yaramır, heç bir şey yaramır. Heç işləmir, bəlkə buralarda nəsə tapmalıyıq. Məsələn, bax, bu kravatı heç nəsə görürəm sanki, başqa bir şeydir yəqin. Yəqin ki, bura girməli idi, əx. Yo, yo, girmək olmur. Girmək olmur ora. Lan, buran toqa qırılıb, biz başqa yoldan çıxmalıyıq. Ya, bu mahnı nəyə mahnısı deyib bu? Ha! Lan, nəsə görürəm orada? Orada, ayının arxasında nəsə var. Tok ver. Nəyə tok verək? Uşaqlar, bax. Götürmək olmur, tok deyil. Tok deyil, tok deyil, tok deyil. Başqa bir şey lazımdır. Yuxarıdakını da. Oy da, qaqa, ay qaqa. Bax, sən 95 dəfə göstərəcəm. Bax, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. Bəcə, 11 dənə göstərdim bəsdir. Bura tırmaşmalıyıq. Buranı açmalıyıq. Bura açıq deyə, bura girəmirik prosta. Yerdəkini götür. Yerdə nəsə var idi, fikir vermədim. Yerə baxaq. Ya oyunda şeylər olur, məndə kasmalar olur. Oyun ağır oyun deyə, məndə kasır oyun. Onun üçün tam rahat araşdıra bilmirəm. Bax, bunu hələ çəkməliyik böyük ihtimal, düzdür? Yox, olmur. Bunu çəkmək olmur. Bura çıxdıq. Aaa! Deyən görüm. Aha! Götürdük. Gəldi, buran basıq, haras açıldı. Aaa, bura açıldı. Aaa, tapdıq, tapdıq, yox, tapdıq. Özümüz tapdıq bu dəfə. Ya, əziyyət çəkisək, özümüz də taparıq. Prosto, şey deyək, camat deyək ki, abi, nə deyək, 2 saat fırlanır, mail, çıxıram mən. Ona görə deyirəm ki, tez-tez tapaq, bu oyunu rahat bitirək. Salam! Görüm, nə var başqa? Bax, bu otağı da açmalıyıq neynəsə yəqin ki. Prosta, aaa, bax, burada lazımdır. İndi bir türlü, haradansa o təzdən yaşlı tapıb, şey eləməli lazımdır. Bax, yəqin ki, bura çıxdıq. Gözlə. Bura çıxdıq, müsləm, bura. Buradan da ölümü çatırır, o. Deyən. Aha! Özüm ölüm çatdı. Hara açıldı? Dey bura. Salam aleyküm. Qorxuram səndən, özün də bilirsən də. Mən baxır axı bu, qorxuram indi. Heç üzr ist. Aa, mənə baxır bu. Əzvə çevir, arxanda nəsə var idi, görmüşəm. O nə idi? Hep nəsə gördüm başqa. Dümbələ, ağızla barmaqlayacağım indi, ağızlı. Çəkil lə. Hoppa, fake atacağım, bak. Hop, bir dənə fake. Ronaldo kimi bir dənə fake. Ay, zibir. Baxmayacağım arxasına, əsəblərim düşür. Bəlkə bunun gözünü zadı belə tutsaq. İki əlləndə belə, hop, hop, belə yumaq gözlərini. Neyse, uşaqla, biz gedib başqa yolu tapaq. Görün, buralarda nəsə var. Aha, qapı açıqdır. Bura gəlmişik, yox, gəlməmişik bura. Burada böyük ihtimal nəsə çıxacaq. Amma hani, yoxdur ki. Bismillah, aha. Pil var arxasında, biləmi? Biləm pil var arxasında da, bir deyək. Bir deyək, bu bizi hara salır?
Ne geçen evdi. Aha! Bunu enerjini götürüp ağzına parmalıyor. Diyan, kurtar. Geç kurtarı bu. Bu geç kurtarır. De kurtardı. Lan. Bir dakika. Kaç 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 tezele tezele tezele. Buradan çıkıp arası bakmalıyız. Hayırca görüme bura dümbeley. Gel. Yoxuşalar aycığa zada vurmamalıyız. Aycık çok tez çevir özünü. Çatdıra bilmirəm. Özümü mü çatdıra bilmirəm? Çətindir. Bura haraydı? Bura baxmışdıq. Bir dakika. Hə, bura şeydi, dəmir. Yəqin ki aşağı düşməliyəm. Burada aşağı yol var. Bir dakika, bunu götürdüm. Bak, burada aşağı yol var. Bu hara gedir? Aha! Özüm ölüm açdıq. Yox! Səhv elədim. Səhv elədim. Ayda. Boğuldum hala. Yani görüm düş de. Hara saparmalıyıq bunu. Yaf. Düz elədin qorxma doğrudan. İndi düz eləmədik. Abi nə qədər otaq var buralarda. Tapa. Bir dəqiqə biz ikisini tapamışdı. Aaa. Çatdı çatdı. Uşaqlar bir dəqiqə. Bir dəqiqə biz təzdən yuxarı çıxmalıyıq. Düzdür. Yo. Yox. Yoxdur axı buradan çıxmağa. Biz necə gələcəyik onun içinə? Yəni bura deyilsə. Görün bir dənə batarya var burada. Aha! Tamam. Bir dəqiqə, burada heç nə yoxdur? Yox. Lan yenə burada şey var. Aycıq. Qoy qutarsın, hə, baba indi eləyəcəm, indi eləyəcəm. Bax gəldim bura. Açsın bunu. Qoy açılsın. Sonra bunu götürməliyəm. Bunu götürdüm. Qaçırıq harasa. Abi mən bunu üzü necə çevirim? Lan yetib dönmə də. Adam kişi olar. Bu nə dolu? Bu hara gedir? FNAF-a oxşadıblar. Uşaqlar FNAF-a oxşatmayıblar. Bu, ümumiyyətlə bu oyun köhnə oyundur. Bu təzə çıxıb, dünən çıxıb. Amma bunun biri ikisi var, ola köhnədir. Yəni oyunun qaydası qorx, həm də puzzle tap da. Yəni oyun teması budur. Bir dəqiqə uşaqlar, mən tapa bilmədim. İlişdim burada. Mən yenə ilişdim burada. O şeyi hara aparmaq lazımdır? Dəmiri. Bunu deyirəm, bu enerjiyi hara aparmaq lazımdır? Enerji, dəmir nə idi? A, nə? Salam edirsəm, aleyküm salam, sağ ol, sən etsən. Aleyküm salam. Yox olur, yox olur. Orada çatana qədər yox olur. Nə? Oha! Elədim. Elədim. Hə, nə oldu? Ay, təşəkkürlər deyə görə. Oyda, şey oldu, şoka düşdüm. Hə, yatdınız uşaqlar, şoka düşdüm. Demə necə keçirdilər, yadımdan çıxdı. Qorxdum oğlum. Ürəyim düşdü yenə. Hə? Uşaqlar, bir dənə tapmalıyıq. O hardadır indi, o çətindir. Elə o çətindir, elə. Deyən görüm. Bax, burada yoxdur. Burada yoxdur. Bura bağlıdır. Deməli, başqa yol tapmalıyıq. Aleyküm salam, uşaqlar. Yeni gələndə xoş gəlmişsiniz. Bu mən ver. Ay, götürmək olmur. Bura deyil. Yəqin ki, ya yuxarı... Deyən? Bura gəlməmişdik biz. Bura gəlməmişdik biz. Bura birinci dəfə gəlirəm. Amma burada heç nə yoxdur. Bəlkə buradır? Bax, buralar gəlməmiş. Help! H
Hide hide, gizlendir gizlendir. Ne olur gizlendir. Yok kardeşim, yoktu yok. Yine selam aleyküm. Ne oldu bilmiyorum ki ne oldu. Tapa bilmiyorum, bak buranın açarı lazımdı bize. Açar daha doğrusu yok. Zincir kırılmalıdır, onun için başını bırakaq. Zincir kırılan değil. Değil. Paxlava geldi. Paxlava hoş gelmişsin. Başına daş düşmesin yazıksan. Necəsən? Bir de çıxış oradaydı. Biz bayağı yuxarı necə çıxdıq? Yadımdan çıxdı. Bir de yuxarı necə dırmaşdırmışdıq biz? Dondu, dondu. Ne dondu? Dondu, get başından çaynik dök, sinsin. Deyik ha. Uşaqlar buradan çıkma olur. Abi buradan çıkabilmirəm. Necə idi harda? He. Yo. He. Lan bunu götürmeyin lazımdı. İki saat gezirip bezdim de ay. Bu da bırak etmi. Ala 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 deşi tutuzuramadım. Tencürüm tencürüm bura. Oyun 4 saattir. Sıkıntı yok. Biz de 2 saat oynamışız. 2 saat oynayan yayın bağlayaq. Oy Allah qorxdum. Sonra uşaqlar gələn həftə bitirərik. Çünki mən bu dəqiqə həqiqətən də ağlım işləmir. Mən yemək yeməyəndə uşaqlar həm danışa bilmirəm, danışığımı itirirəm. Həm də ki çox yorğun olduğumdan heç nə fikirləşəmirəm bu dəqiqə. Bu dəqiqə yəni mənim üçün zülm. A, bura girməmişik. Bura girməmişik. Birinci dəfə girirəm bura. Gələn dəfə yeməyimi yeyib davam eləyərik. Onda tez bitirərik həm də yayımı. Bəlkə tez bitirsək başqa oyuna keçərik. Aha, bura gəlməmişəm. Amma buradan düşmək olmur. Qorxdum. Taşı fırını basıram arada ya. Ay, bu fırını mənə dəli eləyir özüm ölümü. Səhv düyməyə qoyublar. Fırın nədir ala? Fırını da elə bilirəm şeydi. Nəyisə atmaqdır. Çaşıram. Hə, dəqiq şey eləyirəm. Bax bura gəlməmişik, düzdür? İnşallah bura gəlməmişik. Yox lan, qapılar açıq. Bir dəqiqə uşaqlar. Biz düz eləmişdik bayaqlarda, indi səhv elədik deyəsən. Biz bayaqda düz eləmişdik, indi səhv elədik deyəsən. Diyan, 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 diyan. Hop! Diyan, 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 diyan. Uşaqlar, buranı bilən var, o birisi bateriyanın harada olduğunu. Bilən var. Böyük ihtimal. Böyük ihtimal. Bayaqçı yerdə idi. O yer haradaydı, indi oranı itirdik. De buraydı. Mali, qışqıranda xəbər ver. Ay, sorry. Telefonun bir səsində azaldım uşaqlar. Mən dəli olam da, qorxandan onsuz da. Ayının arkasına, onu götürmüşəm. Ayının arkasına kimi götürmüşəm. Başqa yer tapın. Qorxuram. Qorxmayın, qorxmayın. Mən oyundan qorxmuram. Mən oyunu bulmazam. Mən bilirəm. Bax, mən bilirəm. 5 dənə belə emoji atdığından belə başını belə tutan adam var. O atmağını yerinə bir dənə yazsaydı mən görəcəydim. Aleyküm salam. Yeni gələndən xoş gəlmisiniz. Yuxarıda. Burdan yuxarıya da yol var. Yəni bu yuxarıya çıxmaq üçün bir yol olmalı işte. Bax indi yuxarı baxa-baxa gezək. Böyük ihtimal bura deyil də, yenə girəyim içinə. Bu yol hara gedirdi? Aha! Yox, bura açılmır. Aa, bura gəlməmişik! Lan, hara gəldi biz, yoxdur. Ya, bunu ver. Ya bura çox təhlükəli yerdir. Mən buranı keçib uşaqla çıxacam. Bu oyun çünki hekayəsi. Alara gəldim deyə görüm. Keç, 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 keç. Ayda keçəmədi özüm ölüm. Deyən görüm. Qılaqıl qalmışdı. Arasında qalacaqdı. Deyən görüm. Götür də. Yuxarını axtar, Mail, yuxarıdadır. Deyən görüm, yuxarını axtaraq. Bu qapı bağlıdır, yəqin ki, bura açılmır. Düzdür, təbii ki də. Yəqin ki, bura da açılmır. O tərəf hara gedib çıxırdı. Bax, hər yeri axtaracam. Baba, aaa, deyən, yox, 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 bura deyil. Bura deyil, bura əminəm, bura deyil. Yəqin ki, buralarda, bax, buralara çıxmaq olur. Bax, bura dırmaşmaq olur. Olmur. Yetir, öldü, uşaqlar. Ayının arxasında deyil, uşaqlar. Bax, ayının arxasında deyil, götürmüşəm. Zəhmət olmasa 99 dəfə yazmayın yəni ki. Süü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 ü
Bir dakika.
Ayda, hər dəqiqə qorxuram. Bura keçmək olur? Bəlkə maşın var. Vurub keçsin, sındırıb keçməyə. Hü, təşəkkürlər uşaqlar, çox sağ olun. Çox sağ olun, çox sağ olun. Mua. Yox uşaqlar, nəsə eləməliyik burada, bilmirəm. Bilmirəm işdə. Hey! Uşaqlar, bilən varsa bilən desin də buranı. Mən buranı keçim, əsəbləşirdim. Uşaqların yerinə xayiş. Uşaqların yerinə çıxmalıyıq, böyük ihtimal. Uşaqların yerinə xayiş nə deməkdir ki? Uşaqların yerinə çıxmalıyıq. Bak, uşaqların yeri buradır, düzdür. Buradan çıxış yoxdur ama. Səhrayı eləyim. Aa, bildim, bildim, bildim. Abi, valla oyun, bak oyun. Arada elə şeylər deyir ki, lan, söküldü. Gök görün bura. Arada oyun elə şeylər deyir ki, mənə. Mən qalan belə. Gəlin görün bura. Ah. Ah. Salam, bildim gecikmişəm. Xoş gəlmişsən. Ey, bir problem yoxdur. Biz bir saat olsa bunun üstünə əlləşirik. Axır tapdım çıxışı deyəsən, bilmirəm. Yoxsa, aa! Biz bu üstə çıxmalıyıq, hə? Səhv eləmirəmsə. Dayan. Bax. Məntiqlə. Ala ilişdim. Bura deyil. Lan. Deşi tutuzdura mədik, deyin görüm. Xoş gəlmiş uşaqlar. Bu yuxarı çıxmalıyıq deyirlər də. Yuxarı... Ya abi, bir yer get bu tərəfə. Bak, buralarda nəsə olmalıdır. Buralarda nəsə olmalıdır. Aha, bura neçənci mərtəbədir? İkidir bura. Mal yazdığımı oxumur. Mal... Nə yazmısan ki? Oxusun. Yaz oxu. Oxu. Sən tanıdım el səsindən, doğrudan. Bəbələrin yanındadır. Bəbələr kimdir? Uf, yoruldum ya. Boyun mənə çox yordu. Sabah imtihanında onun dərdini çəkirəm. Maqa bey, get dərs belə də. Getdim mal, sağ ol. Sağ ol, özünə mal et ol. 777-nin ağzındadır. O hardadır? Uşaqlar, 777. İmtihandan keçmirlər. Mal biri sənə nə olub, nə olub? Abi, yazan yoxdur axı, sizi gözləyirəm. Abi, sizi gözləyirəm. Granny 5 kimi eləməyək. Biri deyir, əlvi deyik. Al uşaqlar, əlimi deyişdim, rahat olun. Sabitləmişəm, oxu da. Telefonla baxmıram çata. Çıxdı, gəl apar. Saxla özündə lazım olasa bağda. Mən deyirəm də. Miles, Səhrayı əlinə yuxarı çıx. Səhrayı əlinə. Burada rozu ilə şey var ki, tullamağa. Bir dəqiqə. Burada rozu ilə tullamağa yer yoxdur. Bak, yerdə şey olsa rozu tullayan. Ona şey eləyərik. Həmin yeri qayıt, enerjini götür. Həmin yeri qayıdım, enerjini götürüm. Həmin yer haradır? Hə, pa bura. Bildim, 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 bildim. Ora gedək. Orada nə var ki? Babını götürdük. Babını götürdük. Babını hara keçməliyik? Məntiqi yer lazım, məntiqi. Çox akıllı bir yer lazımdır. Orada iki enerji istəyən yer var. Harda aşağıda? Aşağı düşməliyəm mən indi. Aşağı düşməliyəm mən, Lucifer. Düz get. Abi yol bağlıdır, bax. Bağlı bura. Getdik. Tez, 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 tez. Bura deyil böyük ihtimal. Bak, iki dənə yer istəyən, iki dənə enerji istəyən yer var. O birinci yeri göstərərdim, sonra enerji alardıq da. Haradır, hansı otaqdır o? Bak, biri, bura deyil. Bunu götürəcəm, harası getirəcəm, düzdür. Tap oranı. Gözüküm tapa biləcəm. Bax, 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 bax. Bura deyil. Yox, uşaqlar bağlıdır, bağlıdır. Yoxdur, başqa yer yoxdur. Hər yeri araşdırdım burada. Yer yoxdur başqa. Ya, üzüm ölüm. Asacam indi buradan. Burada yoxdur, yoxdur.
Yoktu. Beynim yandı. İnansan deme daha. Abını götürdük. Bak yukarıda. Yukarıya bakaq. Ay yukarı bağlanır. Ay zibilə qalsın tüh. Yazdım oxu. Qalx yuxarıya. Qayıt. Hara ya abi, hara deyirsiniz? Bura. Bura gəlmişik. Burada heç nə yoxdur. Bəs bura düşür. Yo düşmür. Bax bu da deyil. Sonra bu da deyil. Bu da deyil. Bak bura bağlıdır. Bak burada ne var? Bu otaqda maraqlı şeyler olabilir. Duru duru durum. Help. Burada değil. Burada değil. Mersin'e. Yoxdu. Yoxdu. Havlandırma solu. Buranın solu. Bu taraf. Diyelim. Bak havlandırma burada geldi. Belə. Düzdü. Ya bu bize enerji verir. Ha bu bize enerji verir. Bu bize enerji verir. Biz enerji koyulacak yer axtarıq. Məncə də fake atırıq. Bax ora üstə bax. Üstə baxım. Lucifer məncə fake atır. Hə gördüm. Lucifer düz deyirsənmiş. Getdi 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 getdi. Lucifer öpəyirəm. Tapdıq tapdıq. Abi valla görməmişim. 2 saat gezerim görmürüm oradan. Mən ne edeyim? Mən günahım deyil bu. Mən Allah. Mənim günahım dedi bu. Heh uşaqlar mənim günahım olur indi bu. Uşaqlar hamı yazdı. Heee sən günahım. Allah basa basa deyirəm deyən görüm. Hop. Tez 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 tez. Çatıra biləcək ki. Düz gəl lan. İtirdim be yaxşı yeri. Ya. Biri bu. Abi çatıra mı hiç etdir? Uşaqlar heç söz çatdıra bilmərik onu. Bildim, bildim. Özüm önüm tutdum temanı. Özüm önüm tutdum temanı. Davay! Oh shit! Bu kimdi? Tapdım, tapdım, tapdım. Lan yenə getdi. Uşaqlar tapdım, öpürəm. Çox sağ ol, Lucifer. Davay. Oy zibil. Baş işləmir. Gəl görüm. Ya bunu götürmək olmur. Bu sallandı buradan. Salam. Nə? Getdi bina. Buranı kırdı Biz bu otaqdan islanmalıyıq. Biz bu otaqdan islanmalıyıq uşaqlar. Yoxsa bir kutunu kırıp gedib ve bu. Biz o tarafı keçməliyik. Lan ne yanır orada? Lan bu ne? Yəqin ki bu otaq deyil. Çünkü uzun yolculuq var idi. Gördüm de buradan. Yəni canavar çıxacaq büyük ihtimal. Aha. Ya bu otaqlarda heç sə çıxmır uşaqlar. Bu otaqlarda maraqlı bir şey yoxdur. Aç buranı. Okey, okey. Okey, abi belə çox qorxulu olur oyun. Ay, ölürəm! Səhvə maska çıxartdım. Açılmır bura. Tamam. Tüstüdür bura. Yox, deyilmiş. Tamam. Nə var burada? Telefon var. Yəqin ki, zəng gələcək birazdan uşaqlar bizə. Deyə tapdım özüm önüm. Ay, 2 saat axtaram. Yaxşı, biz haradan gedəcəyik? Təzədən dala qayıtmalıyıq. Qayıdaq da bizim üçün nə problem? Ah, gedək. Mahnı qoş. Uşaqlar, bu nədir sizin üçün? GTA 5-dir bu. Mahnı qoş, özlə. Gedə yaz Google-a da. Məndə niyə soruşsan? Deyən görüm. FM radio deyir. Aha. Oy zibil, süper. Şükür özüm ölümü. Ay da, vallahi işkence verdi bu oyun mənə.
deyik, biz belə getməməliydik axı. Lan belə də getməməliydik, de belə. Uf, öldüm ya dayı, öldüm, dirildim. Özüm ölüm. Dəhşətli bir şeydi, dəhşətli oyundu. Aha, yüklənsin bura uşaqlar, bax saving olundu. Buradan davamını uşaqlar, gələn dəfə saxlayaq, yaxşı.